Biz nə vaxtacan qalacağıq burada? Siz burada dursanız da, bak qardaşım çəkir, salam mələkim. Biz nə vaxtacan qalacağıq burada? Nə vaxt, biz də yuxarıdan əmr gəlsək. Əmr nə vaxt gələcək, bizi bir saatlə götürmüşdülər, o 6-7 saatdir biz burada yox. Xeyr, nə vaxt bizim böyüklər deyəcək ki, yuxarıdan tapşırıq gəlsək ki, bunları buraxın. Yaxşı, bura bir dənə dispenser qoyun, cəmat su içsin, susuzluq. Heç nə verilmir bizə. Nə söz verilir bizə? Deyin, danışın. Heç nə verilmir bizə. Su, su verilir, suyu görsün. Bizim müayinə niyə bıraxmırsınız müayinə olaq? Adi, adi sabun yoxdur. Adi sabun yoxdur. Rakına su yoxdur. Burada sabun var. Necə nə? Hani sabun var? Heç bir palatada sabun yoxdur. Adi, döşəyin üstündə heç bir şey yoxdur. Ya, ya bizi göndər müayənə, ya da bıraxın çıxaq gedək evimizə, işimizə. Pastel yoxdur ki, gəlin uzana, hamilə. Deməli, əziz Azərbaycan xalqı, baxın, onlar ki, səhiyyə tərəfindən, onlar ki, xəbərlər ki, yayılıb ki, bunlar tam nəzarətdədir, heç bir şey onlar dediyi kimi deyil. Burada yalandandır. Biz indi bəzi faktları göstərəcəyik ki, o faktlara siz özünüz diqqətlə baxın və özünüzə fikir, qiymət verin. Bu cəmatı burada yığmaqla, bəli, biz məqsəd bunu... Məqsəd nə daşıyır? Biz də bunu alqışlayırıq, qarşısın, alın, bəli, keçməsin, xəstəlik varsa, onlar müalicə olsun. Amma burada görünən budur ki, bir dəqiqə diqqət elə bax, mən gələndən bu ayaqqabı ilə alam. Bir balta alıb, bəli, hamı zeyn ayaqqabı deyil. Bizə xüsusi tibbi geyim verilməli, tibbi ayaqqabı verilməli. İnfeksiya deyilən bir şey yoxdur, bax, baxın, bax, bu bizim əq yolumuzdur. Mən, bax, bu ayaqqabı ilə girirəm əq yoluna. Su sistemi bu insafla disinlər. Bu çoxdan qırılıb, yox, ümumiyyətlə işləmir. Deyirlər ki, güya biz özümüz qırmışıq. Hamam sistemi su işləmir. Hamam sistemi su yoxdur. Bu bərbad günündədir. Yəni bu banisədir. Bu, yəni bu şeylə istəyirlər ki, xəstəliyin qarşısını alsın. Bu amma onu göstərir ki, əksinə virus yaradır. Bəli. Gəlin bura. Və mən bu ayaqqabı ilə ora girirəm, gəlirəm bura. Bunun hansı dezinfeksiyadır, xəstəliyə qarşısıdır. Biz özümüz məcbur qalmışıq. Yemək yox, heç bir şey vermirlər. Soğandan özümüz özümüzü dezinfeksiya edir. Bunlar öz pulumuzla. İndi cebimizə hər nə qədər var ki, ölməyə deyə. Almışıq bunları. Axşam yemək, bir oğuz yemək verilir. Balınıza bu vəziyyətinə bax, balınıza. Xəstə bu balışla nə cür sağala bilər? Bu yataqlar, bununla nə cür sağala bilər? Bu balışanın vəziyyətidir. Kravatın vəziyyətinə bax. Telefonunla bir... Bizi vurmaq üçün, baxın ha. Döyüş təminatı gətirirlər ki, biz burada cinayətkarlıq da baxın, baxın, baxın. Haqqımı tələb edir. Hamısı nəmət tübika veriblər. Haqqı tələb. Baxın, tələbələr öz haqqını tələb edir. Həkim yox açır, qaçır. Həkim gəlir, deyirlər ki, həkim, baş həkim verir, mənim formamı cırıblar. Deyirəm, kim cırıb, göstər, qaçır. Baxın, hamısı döyüş vəziyyətə gətirirlər ki, Qarabağa müharibəyə gedir. Qardaşlar, bunu ümumiləşdirin. Tanıtdırın. Lazımdır tək-tək, elə hamımız biz burada qalmışıq. Millət baxın, bizi astarara kömürlükdən çıxmışıq. Kömürlükdən çıxmışıq. İrandan gəlirik. Adını qoyublar ki, biz müayənədən keçməliyik. Amma müayənədən keçməyə heç bir şərait yoxdur. Adi kravatların üstündə pastel yoxdur. Heç bir gigiyenik qanunlara əməl olunmur.